Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalındasınız və Ori and the Blind Forest oyununa davam edirik. Keçən dəfə yadınızdadırsa, burada ağacın qabağında bir növ nəsə elədik, gəldik burada save olundu oyun. Və biz də davam edirik sadəcə olaraq. Bizə işarə, orada save elədiyimiz yerdə bizə bura işarə göstərib. Bura getməliyəm, amma bura necə gedə bilərəm? Təbii ki, Dian, xəritəni yaxınlaşdır. Çıxmaq olurmuş, hə. Bax, buralarla. Bura qayıdım, bu yolu bütün, buranı açmamışam, buramı bir dən gəzə bilərəm. Buradan bu tərəfə, deyəsən bu tərəfə getməliyəm, bu yaşıl, mavi yerə də doğrusu. Bura nətər gedə bilərəm? Neysə, yol taparıq. Hologru, hə, vəsəl bu tərəf. Ehtiyatda ol, Ori. Yer qırıla bilər də qısaca. Qır da. Mən də istəyirəm qırılsın. Təşəkkürlər. Təşəkkürlər. Diyan aşağı düşüm. Diyan, bu nədir? Hörümçəkdir, nədir? Hörümçək deyil, hə? Kərtənkəli yoxşa bir şeydir. Bu belə. Aha! Deyən, biz burada olmuşuq. Bu nədir? Deyən, biz burada olmamışıq. Amma çox tanış gəlir. Əvvəlki bölümdəki yeri oxşuyur bu. Aha! Bəlkə bu amıq tullana yox, tullanmadı. Yaxşı, kəşf eləyək buraları. Xatırlayırsınızsa, bu oyunun çox gözəl musiqisi var, çox gözəl mahnıları var. Və fikirləşin ki, bir həftədə ancaq bu mahnılarını qulaq asıram da, yəni. Soundtrack-ına deyək, ostuna deyək, nəm, baxır kim necə adlandırırsa. Bu nədir belə? Ano, burada ölmüş ruh güclü və cəsarətli idi. Onun səsinə qulaq az, o işığa fokuslana bilirdi. Işığı əmmək üçün sol düymə, aha. Sən... Nə? Babşım, yeni gücümüz var, bası saxlamalıyam charge eləmək üçün. Yəni, toplamaq üçün gücümü və bıraxmalıyam bas düyməni ki, partlasın. Yaxşı, yoxlayaq. Oho! Qəşəng. Deməli, ətrafımda nəsə olanda çox rahat şəkildə onu məhv eləyə bilərəm. Bunu qırmaq üçündür o. Gözəl. Deməli, əvvəlki xəritədə də belə bir yer var idi. Diyan. Çatmır gücüm. Onu ancaq onunla partlada bilərəm, amma gücüm çatmır indi. Kədər. Biz ara gedirik belə. O, 100. Böyük ruh işıq konteyneri tapdın. Aha. Qəşək. Səviyyəmiz qalxdı. Diyan. Bir dənə partlayış orada istifadə elədik. Gəl, qaydaq buradakı yumuru soğanaq var və bu. Hoppa, xeyli şey çıxdı içində. Deməli, bir dənə bəcəri puanımız var, türklər demiş, onu istifadə eləmək üçün gərək... Yox! Bak, hələ də həyəcanlandıram çox tez. Gəlin burada bunu uğraq, yaddaşa yazaq oyunu. Aha! Xəritədə işarələr. Xəritədəki işarələrin çoxusu görsənir xəritədə. Radiosu artırır zərbələrimizin. Burada 2 dənə olur. Rekindu nə? Bu, yaxşı bir şeydir deyəsən. Daha tez istifadə edə biləcəyik bu mavi işığı. Diyan. Tap air access or hold it to rekindle. Diyan, nəsə tutmadım nə olur, amma bilmirəm.
tutmadım nağarı rəsrində. Deyəsən mənasız şeyə xərclədim bütün bəcəri puanımı. Daha doğrusu bir dənə bəcəri puanım vardı, o da ona xərclədim deyəsən. Deyəsən mənasız bir şeydi. Hop, getdi bu da. Deyəm mən, hə, bası saxlayanda daha geniş tollanırdı. Hə? Hə, onsuz o tərəfə tollana bilmirəm. Yaxşı. Qaydaq, əslində hara gedirəm bilmirəm. Səhv yerə gedirəm belə baxanda, hə? Yox, hə, düz yerə qaydıram. Burada, burdan yuxa... Ah! Görmədim bunu. Ona görə bir anlıq təntidim. Görmədim, pardon. Aa, yuxarı gedə bilmirəm. Yuxarı gedə bilmirəm. Görürsünüz, yuxarıda yer var bura getməyə. Amma getmək olmuyor. Aha, bəlkə bu tərəfdə var, deyən. Bu, buranın yoludur. Burada fikir verirsiniz. İki dənə yol var, bura, bura. Gəlin, çox getməmiş bir dənə o yolu yoxlayaq. Aha, fırtılıq var aşağıda nəsə. Yox, yox imiş. Yox imiş yer. Deməli, ora nə vaxtsa qayıtmalıyıq. Qayıda bilərdi, daha doğrusu. Yəqin elə bir güc lazımdır ki, hal-hazırda bizdə yoxdur. Aşağı yol, yuxarı yol. Aşağı yolla getməliyəm. Oy, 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 sən harada doğuldun ilə tezdən? Təzdən yenə. Aha, burada. Aşağıda suyun altı. Suyun altında da yol var, görürsünüz. Ah! Yox! Yaxşı qutardım, hə? Şu canımızı da doldurdu, sağ olsun. Yaxşı qutardım, yaxşı qutardım. Aha, bir dənə də burdan yedim, heç bir şey. Eyb yox, gedək oradakını da öldürək, xal versin bizə. Qəşək. Çox yaxşı qutardım, ölə bilərdim orada. Ölmədim. Mən oradan bilim, nə mi? Dedim yəqin su... İndi yəqin, indi üzmək olmur. Yəqin ki, bir müddət sonra üzmək olacaq. Deyən, ay da tikanlar. Yuxarıdan yol var. Bəs mənə maraqlıdır. Buradan aşağıdan suyun altı mağara. Risk eləmiyim, risk eləmiyim. Gəlin, sonrası sadəcə sujet xəttindən davam eləyək. Haraya qədər açılar, açılar gücümüz. Haraya qədər yığarıq, yığarıq. Deyəm, burada nəsə var? Aha, amma elə görünür ki, keçməyə yer, imkan var, amma yoxdur. O, tikanlar. Aa, nətər? Bəs nə? Bəs mən bura necə keçə bilərəm? Ay, öldüm. Özdə, ay da. Ay da, axmaq. Axmaq oyun. İçinə bəhməz. Yadımdan çıxdı ki, burada tez-tez yaddaşa yazmaq lazımdır oyunu. Hop, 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 hop. Gidək. Peki bu tərəfdə hardasa yer var. Aha, orada da yumru şarik var, nəsə qəribə. Aha. Bizim xallar da hamısı gedir, hə? Biz öləndə. Aha, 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 gözü, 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 gözü. Buradan açmaq üçün nəsə var. Aha, onu aşağı saldı. Onu aşağı salmaq bizə nə verir? Tərəfə də tullana bilmirik. Aha. Ok. Всё. Всё. Heç nə vermir bizə onu eləmək, onu açmaq. Gəlin bayaqki yerə yaxınlaşaq. Qaydaq daha doğrusu. Yadımdan çıxır ki, o xiyar orada demişə. Bu nədir bu eyni bası saxlamaq? Nə verir o bizə? Deyir yenidən bağlan. Yəni nəyə bağlanım? Belə. Nəysə qəribədir, qəribədir, çox qəribədir. Gəlin bu dəfə suya düşməyək. Canımız getməsin. Deməli bunlar hamısı yaşıl can doldurandır. Məlum məsələ ki, yaşıl can doldurur. Bitkini nəzərdə tuturdum yəni. Nəysə orada
yəqin ki nəsə işlətmək lazımdır da doğrusu. Gəlin bunu belə eləyək, save olunsun oyun. Bir də dünyanın o bir başında doğulmayaq, ölsək. Va fikir verirsiniz, oradan bilmirəm, keçmək olur ya yox. Yox. Olmurmuş. Bəlkə uzan. Bəlkə uzaq tullansaq keçər. Yox, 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 yox. Burada başqa bir şey var. Burada nəsə başqa bir şey var. Aha, yuxarıda. Aa! Yox. Heç bir fərq olmayacaq. Heç bir fərq olmayacaq. Onda deyəm, biz ümumiyyətlə səhv yerə gəlmişik. Qəribədir. Bəlkə belə yer altı keçidlərlə. Su deyil ki bura. Yox, su deyil. Hə, bu heç bu tollamağa imkan verir, bunu bilirəm. Belə yol var. Yaxşı, gedək görək o yolda nə var sonda. Xal var, nağdı. Xal var, nağdı. Deyəm, biz burada deyəsən heyvan öldürmüşdük qeyri-adi. Qaçırdı ora-bura, yoxsa ora deyil, bura deyildi yoxsa? Ha, buranı götürmüşük. Deyəsən bu bizim yolun başlanğıcıdır. Ya yox. Nəsə, yəqin ki bir 10 dəqiqədir ki boşuna fırlanırıq. Gəlin buradan davam eləyək. Gəlin buradan davam eləyək. Bəlkə bu tərəfə getsək. Çünki mənə yadıma gəlir bax belə bir yol. Amma artıq oyunu çoxdan... Aa, bura gəldi, çıxdıq. Deyəm, buradakı şarikı götürməmişdi, bu məsəlçün. Bacarıq hüceyrəsi götürdün. A, qəşəng. Qəşəng, bir dənə bacarıq əldə elədik yeni. Bu nədir? Regroup. Noşum, save eləmək üçün ruh nə bilim nəyi yaradırıq da. Biz save eləmək üçün nöqtə deyək. Save eləmək nöqtəsini yaratdıq da bir dənə can doldurur. Bu nədir? Xəritədə hər yeri göstərir. Hə, gəlin bunu qoyaq. Xəritədə biz əşyalar lazımdır. Hoppa! İndi hər şey görünür. Fikir verirsiniz. İki dənə şey suyun altında var məsəl üçün. Suyun altında var deməkdir ki, biz nə vaxtsa qayıdacaq bura. Bir dənə burada su... A, burada görürsünüz nəsə var götürməli. Burada da 4 dənə şarik deyir. Ginso ağacını tap. Yəni, mən bu ginso ağacının içinə bəhməz. 4 dənə nəsə toplamalıyam, açar. Fikir verirsiniz, burada nəsə var toplanmaq üçün. Bəlkə bura getmək lazımdır. Heç bir fikrim yoxdur, hara getmək lazımdır. Fikir verirsiniz, belə baxanda hər yer açıqdır. Bəlkə nəsə eləməmişəm. Nəysə, baxaq. Oy, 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 mənim canım apardı bu. Nəysə, gidək baxaq. Gidək baxaq, nə eləyə bilirik. Buradan o tərəfə tullanmaq üçün. Belə. Ay, tikanları görmədim. Yazıq. Bu nədir? Nevaydı, Novaydı. Bunun adı yadımdan çıxıb. Deyəm, bunu necəsə yerləmək olur. Yox, yerləmək olmurmuş. Bəs mən o bir tərəfə nə tər tullanım? Buy, əsab oldum ya. Bax. Mən necə keçim o tərəfə? Konkret işarə var, yer var ki, mən getməliyəm o tərəfə.
Nəsə lazımdır mənə. Uçmaq mı lazımdır? Uçmaq fason bir şey var. Fikir verirsiniz. Ora tullanan kimi bir dəfəyə ölürəm. Ora tullanan kimi bir dəfəyə ölürəm. Orada deməli o tərəfə getməli deyilik. Deməli nəsə götürməliyik. Ondan sonra getməliyik ora. Başqa çünki bunun izahı yoxdur. Buradan belə qaydaq. Buradan belə. Gedə bu yuxarılarda nəsə tapaq. Yəni məcbur. Mən başqa bir şey tapa bilmirəm. Aha, gedib özümü çırpıram buna da. Burada olmuşam. Burada olmuşam. Deyəsən. Hə, olmuşam. Buradan belə, buradan yuxarı. Yaxşı. Bu neçənci dəfə ölür? Hologrove. Bizə aşarı lazımdır. Ginso ağacını yaxşı, onu bildim. Bunlara xoşuma gəlmir, bax onlardan. Hörümçəyə oxşuyur, hörümçəyə oxşayan heç nə xoşuma gəlmir. Aha, bu da belə. Tamam, belə, belə, belə. A, diyan, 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 diyan. Heç ehtiyac yoxdur qarşı tərəfə tullanmağa. Hop, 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 hop. Buradan belə. Mənə bilirsiniz nə xoş gəlir burada? Həm zor bir şeydir, həm də yox. Hər şeyin yenidən respawn olması. Amma burada yuxarıdan yerlər açıldı, onu bildim. Hər şey yenidən respawn olması həm plus, həm minus. Plus odur ki, əşyaları eyni götürə bilirəm. Təzdən o yolları gedəndə, keçəndə. Boşuna keçmiş olmuram yəni. Yaxşı, bunu götürdüm. Aşağıda şar var. O da bacarı puanıdır türlər demiş. Aşağıda buradadır. Bir baxanda onu gedib götürə bilərəm. Onu tapdımsa niyə götürməyək? Bizə bacarı şarikləri lazımdır. Xatırlayın buranı, oradan yuxarı qayıtmalıyıq. Nə oldu? Buradan belə, buradan da o tərəfə. Yaxşı. Bax, yara bax. De, öl. Aha, dəydi mənə. Aha, fikir verirsiniz. Ay da, içinə bəhməz. Burada, burada. Bu yuxarıya tullanmalıyım. Yuxarı tullanmaq üçün mənə nəsə lazımdır. Nəsə uçmaq... Bilmirəm, mənə elə gəlir ki, bir üzməyi biz öyrədəcəklər, bir də ki, uçmağı. Boşuna gəlmiş olduq, heç nə. Gedək. Hələ vaxtı deyil, belə deyim də, ora getməyin. Amma xatırlayın da buranı. İşarə qoymaq olur xəritədə. Yox, olmurmuş. Heyf, xəritədə işarə qoymaq olsaydı, işarə qoyardıq ki, ora qaydaq təzdən. Orada bir dənə şarik var. Hop, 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 qayt, qayt, qayt. Hop, hop. Bu arada yəqin ki, buraları siz, sizə maraqlı deyil təbii ki, mən burada yol axtarmağım. Ona görə kim istəyirsə artıq skip deyilən bir düymə var, yəni. Basırsan, müəyyən zaman kəsiyini keçirsən. Bak, deyəsən düz gəldim. Hə, burada olmamışdıq. Hə, ay, sağ ol, indi düz gəldi. Nəysə də gördünüz ki, çox belə sıxıcıdır bu hissələr. Götürün. A, balacası çıxdı bundan. Lap balacası çıxdı. Götürün, prosto bu dəqiqələri keçin də, yəni videoda, yəni YouTube sizin əlinizdə. Çevirirsiniz. Uy da, bu nə bu da də? Aha, o tərəfə gedəmirəm. Orada da nəsə quş var. Bu başqa yolu yox idi. Uy da, bu nə də? Bu nə idi? Babat idi. Yaddaşa yaz. Bu da belə. Vəsio, düz gəldi. İndi düz gəldik. Aha, bu nədir belə? Ayda, demə hörümçəklər var.
Aha, o tərəfə qayıtmalıyam. Hər yer tordu. Ayda, ayda, yox. Aha. Belə, belə, belə. Aha, qapı var. Yox! Hörümçəklər var. Aha, 4 dənə qıfıl lazımdır bura, yaxşı. Nə qəşəkdə yumuşaq buna bax. Hiss olunur necə yumuşaqdır. Hər şey zordur da. Yuxarıda nəsə var. Bu tərəfə gedə bilmirik. Bu tərəfə də gedə bilmirik. Deyən, ay da tikan. Ay! Nəfs vur da. Yaxşı, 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 göstərmə. Aha, bura çıx. Bunu qırmalıyam ki, o düşsün aşağı. Ki, mən də keçə bilim. İndi çatdı mənə. İndi çatdı mənə. Vso. Oyunu yenidən save eləmək üçün imiş deməli, basılı saxlamaq. Çünki mən ora yaxınlaşanda boşuna save olunmur da, prost. Mən görəsən bunu dəqiq öldürməliyəm. Aha. Buranı açmaq heç. Buranı indi aça bilmirəm. Xəritə olaraq aradayıq. Hə, vso. Bildim. Bir dənə burada, bir dənə burada. Və görsünüz orada nəsə var. Deyəm, buradan tullanmaq var imiş. Dənə məndə lom kimi. Və görsünüz partlayıcı lazımdır bura. Yoxdur. Abta orada var. Vso. Bəzən çətinlik çəkirəm başa düşməkdə ki, nə interaktivdir, nə yox. Aha. Bu da belə. Buranı da əslində, ha, vso da yer var. Var imiş. Yeni yol. Yeni yol nailiyyəti verdi mənə. Zordur olmağına. Sadəcə indi... Aha, ben bunu save deyə bilməyəcəm. Zor. Ha, vso doldu. Bir dənə yaddaşa yazdıq. Deyəm, burada var bir dənə... Ay, sağ ol, mənə bu lazım idi. Hələ... Aa! Havada öldürdü məni uğraş. Ə, sən xiyarsan, sən məni nətər havada öldürürsən? Va, bu hörümçəklər heç xoşuma gəlmədi öz aramızdır. O, bacarıq puanı. Ok. Bacarıq puanı. Zor. Deyan, bu tərəfə qayıdıq. Burada nəsə var. Qoy, zibil açsın. Aba, havada vurur da mən. Ba, niyə vurursan ha? Deyərdim ki, səni... Nəysə. Olmaz demək. Yaddaşa yazdıq oyunu. Vso. O qədər parıldayır ki oyun hər tərəfli. Bilmirəm. Aha. Bu hazır. Enerji hüceyrəsi tapdım. İndi daha çox enerji toplaya bilərəm. Xatırla ki, sən enerjini oyunu save eləmək üçün istifadə edə bilərsən. Soul link qəlb bağlantısı deyək ona, ruh bağlantısı deyək ona ondandır. Deyir, yəni ondan eləyə bilirsən. Zor, eləyə bilərəm də deyən, mən stolun aşağı saldım. Necə eləyək? Hop, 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 pardon. A, vso, indi stolumu düzəltdim. Qəşək. Yaddaşa yazıq. Artıq yaddaşa yazmaq məncə mani olmaz. Heç bir problem yoxdur. Aha. Ay, suya düşdüm. Yaxşı ki, dedim, ha. Deməsəydim, siz görməzdiniz. Hardan biləcəkdiniz?
Aha, möhtəşəm. Bir dənə də Ay, boğuldum. Ah, möhtəşəm. Nə tər, nə oldu? Qısa zamanda çox şey baş verdi. Gəlin burada yaddaşa yazıq bir dənə də. Möhtəşəm, möhtəşəm. Təntüdüm ya bir anlıq. Burada da yaddaşa yazaq. Aha. Bu da belə. Bu da belə. Okey, bu bildik. Aha, hoppana hoppana harası getməliyəm. Yaxşı. Buradan belə. Bu arada menyuda burada var imiş. Fikir verirsiniz. Bütün bacarıqlar hansılaki olacaq. Hələ ki üçünü açmışıq. Deməli mən düz deyirdim. Burada nəsə var. Bizə hələ ki açılmayan. Bunları da məhv eləyək. Aha, bilsiz o tərəfdə də nəsə var. Burada yaşıl şarik var. Yaşıl şarik o demək ki, can. Əlavə can. Aa, bu bunun üçün lazımmış. Mən də deyirəm, bu nədir? Tikanlar var orada. Bu nədir? Wow, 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 wow. Bu nədir? Qurbağadır, nədir o? Qəşək. Zordur, amma... Hop, hop, hop. Bura... Qoşmaq üçün daş tapmalıyıq birinci. Daş yoxdur, görsünüz. Bu tərəfə tullanmaq üçün bizə güc lazımdır. Çünki baxın, burada heç cür tullanmaq olmur. Deməli, biz bura hələ qayıdacaq. Oh! Gizdim bölgə. Hər şey başa düşdüm də, amma bu taxtanı başa düşmədim. Bax, daşın parçası. Bura getməliyik. Yerdəki daşın. Qəşək, düz bunun ağzının içində tullandım. Aha, bunları məhv eləyək. Aha, bu bizə nə verir? Heç nə vermir, hələ də tikanlar var. Hoppa. Ooo, yuxarıda ağ şarik var. Bura getmək üçün... Ah! Gördünüz onu siz? Təsadüfən alındı. Amma çox zor alındı gördüyünüz kimi. Aşağıda ağ şarik var, onu daha hekayə... Xəritə parçası var aşağıda. Oh, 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 lava partladır, atır bizə. Yox, yaxşı şey deyil. Təhlükəlidir. Hop, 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 hop. Oh, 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 oh. Ooo, yekə. Yekə yenə gəldi. Bunu ancaq belə. Məncə gücümüzü artırmaq lazımdır ki, daha tez öldürək bunları. Biz ara gedirik və bişə. Aha, burada dağılmış yer var. Keçə biləcəyimiz. Deyəm, burada heykəl parçası var. Daha doğrusu o xəritənin parçası. Gedək onu birinci götürək, birdən bura qayıtmarıq. Və məncə yaddaşa yazmaq vaxtıdır. Ki, işdir, birdən alınmadı. Yıxıldıq, öldük. Vəsəl, bunu götürdük. Ay, içinə bəhməz. Öldür damə. Ay, sağ ol. Vay, yaxşı ki, yaddaşa yazdıq. Vəsəl. Ha, deyəm, bu tərəfə keçəmirəm mən.
Ya bu oyun nətər uğraşdı. Diyan, diyan. Qoy öldürsün, özüm öldürdüm özümü. Xəritənin parçasını götürdük. Geri qayıtmanın mənası yoxdur. Onsuz da yəni. Mənə bura lazımdır. Yox, Diyan. Diyan, Diyan. Ay, içinə nəhlət. Yox, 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 yox. Gözdə səhv elədim onsuz da. İçinə nəhlət, içinə bəhməz. Mənə bura lazımdır, yuxarı tərəf. Orada elə kakraz oyun da yaddaşa yazılır. Hava bura. Bu tüpürən qurbağanın yanı. Şo. Yerləşdir. Və xəritə açıldı, qəşəng. Qəşək, qəşək, qəşək. Xəritə burası hansı tərəfə açıldı? Bizə bu tərəf lazımdır. Və görürsünüz bizə xəritədə bu tərəf lazımdır. Bu tərəflə belə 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 belə. Amma bura açıldı. Bu nədirsə burada maraqlı nəsə var. Burada onsuz da gedə bilmirik ona görə. Ancaq yuxarı. Diyan, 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 səhv elədim. Burdan belə. Bu tərəfə. Всё, сосо свам, nə bilim nə, nəm nə bataqlığı. Aa! Xərtənat. Bu içinə bəhməz. Diyan, ey, xərtən daş özü yaddaşa yazmadı oyunu. Bəs mənim niyə elə yadımda qalıb ki, daş yaddaşa yazır oyunu? Yox, yox, bura yox. Qurbağanın yanı. Oh, qurbağa nə vurdu? Yerləşdir. Ok, ok, ok. Yaxşı, oyunu yazmırmış daş yaddaşa. Mən elə bilirdim ki, yazır. Mənim səhvimdir. Mənim səhvimdir. Qətiyyən burada oyunu günahlandırmıram. Mənə prosto elə gəldi ki, yaddaşa yazırmış, sən demə yazmırmış. Neysə, bunları tez-tez öldürməyi öyrənmək lazımdır. Bu nə də? Harasın qaşı də o? Hop, mahnıya bax, mahnı dəyişdi sırası, şiddətli mahnı. Döyüş olacaq orada indi. Belə baxanda kimdən döyüşə bilərik ki? Ay da tələlər. Diyan. Ay shiftlə, pardon. Mənim səhvim. Bu dəfə də mənim səhvim də yəni. Həmişə olduğu kimi. So, keçdik. Gəlin bir dənə də burada. Adi yəni, heç yaddaşa ehtiyac yoxdur. Burada avtomatik yaddaşa yazan yer var imiş. Yazdı da dəqiq yaddaşa bu. Ya yox. Ha, so. Yaddaşa yazıldı. Qəşəng. Aha, buradakı yol deməli o tərəfdə imiş. Yuxarı tərəfə getmək lazımdır bax. Ay da, içinə bəhməz. Ay, içinə bəhməz. Daşı qaytarmaq lazımdır. Daş tamamilə başqa yerə getməli imiş. Və mən yenə loxladım özümü. Mən yenə loxlandım. Bilirsiniz niyə? Bu tərəfdən tələməliyəm. Yoxsa keçə bilməyəcəm. Oyunda boş-boşuna qoymayıblar da bu ardıcılığı. Təbii ki, yəni buna görə qoyublar ardıcılığı ki, mən oradakı tikanların üstünə daşı qoyum.
Və girim onun arasında özümü öldürüm. Oh. Düz alnıma. Ori işıq və... Ori meşəyə işıq və ümid gətirdikcə... Nə qədəm çox gətirdikcə yəni. Digərləri qaranlıq və qorxunu qucaqlayıb, əhat eləyib. Daha qaytar görüm o şariki. Quman, Folron ruinlərindən qumon. Biz onu izləməliyik və o nə isə götürməliyik, o şarik nə idisə onu. Biz bura düz gəlmişik. Biz elə bura gəlməliymişik, düz gəlmişik. Bu şariki qaytarmalıyıq, burada bunun yerinə qoymalıyıq, çünki bu qara fırtılıq bunu uğurladı. Ümitsizliyə görə, qaranlığa bir növ özünü qaranlıqla əhatə elədiyinə görə, qəlbini qaranlıq üçün açdığına görə, nə bilim necə. Yəni, iki xalım var mənim. İki dənə xalım var, mənim. Can dolduran zibillər daha çox can doldurur. Bu radiosu artırır. Bu nədir? Mən baxmaq istəyirəm. Ümumiyyətlə, bu nədir? Ultra müdafiə. Bu nədir? Sens. Hissiyat. Gəlin belə eləyək. Qoy güclü olsun. Fikir verirsiniz. Şariklərimiz daha güclü olsun. Qoy. Ayaqlarına bax onun. Ancaq ayağa məşq eləyib. Qəşək. Xal. Bunu da bura qoyurlar, deməli istifadə eləməliyəm bu yaşıl, mavi şeyləri. Əjdahalar. Bu nədir? Bunlar belə şey deyilə bilir. Şo, öldülər. Aha, onu da partlada bilərəm. Deyə, mən yolmazdım, Mən yolmazdım, mən yuxarıda nəsə qoymadım burada, burada save eləmişdim. Yuxarıda nəsə qoymadım. Diyan, mən onun su da aşağı, mən. Aha, heç açılmadı ora. Deməli, orada düşmən olmalıydı ki, açsın onu. Yox, fırtılığın yanına gəldik, düzdür. Şarikanı, şarik o tərəfdə, uyda uğraş. Deyən, burdan yuxarı yol yoxdur. Öpürəm səni. Deyən, o bir dənədir, çox yerdə çıxır, yox. Öpürəm səni, nə pisdəyi də o. Şart delədi. Oho! Ayda! Öldürün məni. Öldürün. Öldürün, ay sol. Səhv elədim. Bu dəymir buna, ayda, heyf, nəysə. Yox, buradakıları götürmədən davam elədim. Ona görə, istəmirəm bu boyda xal itirmək. Aha, bunun yanında duranda açılmır, bu qabağına durmalıyam ancaq. Belə də daha tez ölür. Ox, vaxtında qaçdım, qəşək. Deyən, burada xal qalıb. Deyən, ölmədin sən? Qəribədir. Bura nədir belə? Hoppa, xal veribmiş. Burada xal var imiş. Qaşək. Pis deyil. Deyən, siz balalıyırsınız orada mən olmadıqca. Yox, başa düşdüm sizi. Başa düşdüm. At bura. Yüz xal. Bax, indi öldü.
Mən də deyirəm bu niyə dirilir. Oyun onu nəzərə alıb ki, işte mənim kimi lomlar onu vaxtından əvvəl öldürsələr nə eləyə bilsinlər də, yəni nə arasınlar ki, keçə bilsinlər oranı. Bu tərəfə nah tullandım. Burada güz lazımdır tullanmaq üçün. Haha. Paxmel vaxtı çıxartdığımız səslərə oxşuyur o da. Hop, ay sal. Aa. Bunlar mənə kömək eləməlidir. Aha, burası da bu bura çatmır. Hə, çünki bura vurmalıdır bu. At görüm amıq. Öpürəm. Aha, bu qurbağa. Qurbağa əfəndi gözdə. Aha. Bura tam başqa xəritədir. Bura başqa vaxt qayıtmalıyıq. Başa düşdüm, bataqlıqdır bura. Bura bataqlıqdır. Aha, öpürəm. Deyəm, buna bir-birini öldürdü. Yox, yox! Bax, yaxşı olmadı. Gəl burada yatır yazaq. Ölüb eləyərəm birdən. Oo, ay grottosu. Grotto nədir? Ay da. Oş, nə pis öldüm ha. Nəysə o ayağı işləmiş qaqaş, sağ olsun. O şarika apardı deyə indi mən bütün xəritə bir də şarika yığı götürməliyəm. Şarika götürəndən sonra uğradığı yerə qaytarmalıyam. Sən neyse. Söyüş söymə olmaz. Ay nətər! Ay! Nə pis incitdə. Möhtəşəm. Möhtəşəm, tələsən təndirə düşər septim. Tələsən təndirə düşərsən bunu bilirsən, çox yaxşı bilirsən. Amma yenə də eləyirsən. Bax, məsəl üçün indiki kimi. Bax görürsüz, tələsən təndirə düşər. Ona görə də burada bir sizinlə ayırmaq lazımdır. Burada yaddaşa yazmaq lazımdır. Nəysə bu da bir yoldur da yəni. Bax, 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 mən nağarım. Oyun məndən dalga geçir türlər demiş. Vso, bir dənə də burada yaddaşa yazırıq. Oraları bir də keçmək istəmirəm ölsəm. Aha, ora niyə tullana bilmirəm, bax. Niyə tullana bilmirəm ora? Aha, düz tikanların üstünə tullandım. Məla. Məla. Bu nətər öldürdü məni? Hə, 2 dənə canım var ona görə. Deyən, mən gücləndikcə bunlar niyə güclənir? Xeyr ola. Fikir ver. Döşürəm, ölmür. Aha, xallar da nah götürdüm indi. Əla. Fikir ver. Çox canlı olub, ha, tikanlar. Bu nədir? Hə, quyu, qəşəy, yaddaşa yazmaq üçün quyu. Getdik. Aha.
Ay hıyar, ay lom, ay lom paket. Koyun diye şarkı niye atır ora? Niye mene iş artırır? Hoppa. Ha, şu. Ne var mıydı ben sen orada? Hoppa, möhteşem. Möhteşem. Ben de deyirəm, onu ora nəyə qoyublar? Onu boş boşuna qoymayıblar da təbii ki onu. Orada tikanlı yerler çoxdur, orada nəsə gözüm su içmir oradan. Xiyara bak, xiyarın elədiyi hərəkətə bak. Səviyyəsiz. Götür şarı at qoyunun içinə. Yani burada yataşa yazaq. Ne almak lazımdı burada indi? Oha! Oha! Oha ne? Möhteşem! Möhteşem! Siz gördünüz mü onu? Siz o möhteşem hərəkəti gördünüz mü? Ben burada yataşa yazsam onlar kalacak ya yok. Görünür ki yok. Ay da bu iş bir ölüme 3 tane naliyet kazandım ya. Aha ölmedi. Ben öldüm zato. Diyan et dayan diyan diyan ben direnmişim buna direnmişim daha doğrusu. Mən öldürəcəm onu. Xeyri yox deyə başa düşsüz. Ya mən öləcəm ya da ki o... Mən öləcəm yenə. Bax! Xiyar gözlür elə bil. Uf, nə partladım. Bilirəm. Xoşunuza gəlmirsə uşaqlar 5 dəqiqə qabağa vurun videonu. Ya YouTube-un elə bir funksiyası var da bilirsiniz yəqin ki. Oh, oh, nə pis öldüm ha. Mən niyə o daşın altında gözləyirəm gəlib. Of. Qaşay. Aysa bayaqdan belə eləmirəm. Özümü cəzalandırıram da iki daşın arasında. İki daşın arasında deyəndə ya sözün əsr mənasında iki daşın arasında. Yəqin ki yaşlı nəsildən eşitmişsiniz o ifadələri. İki daşın arasında deyir bu nə də eləyirsən. Ha bu da iki daşın arasında ifadəsi. Ki həqiqətən də belədir. Yaxşı. Deyən xalım yoxdur. Onsuz da... Xalı yoxdur, bacarı xalı. Burada bunu eləmək lazımdır. Tutuzdurmaq lazımdır sadəcə məsafəni. Ki şarikı götürək. Enerji ceyrəsi. Enerji ceyrəsi çox lazımlı şeydir. Həddindən artıq. Aha. Mən bir dəfən keçdim axı bura, niyə yataşa yazmırsan ay oyun? Ha, soul link. Aha, qəşəy o məni havada məhv eləyə bilirmiş. Gəl bura mıx, gəl. Gəl bura. Nə oldu, niyə tullanamırsan? O da ərazi balaca deyə tullana bilmir. Aha. Ay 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 ay.
Deyəm, mən balıq gördüm deyəsən suyun içində. Burada belə şey də var. Ox, suyun altında boğulduq. Möhtəşəm. Çarşı save eləmişdim. Hop, şarik. Qəşəy, bir bəcəri puanı. İndi nə alaq, nə alaq, nə alaq. Bu nədir belə? Aha, 2 xal, 2 xal, 2, 3, ox. Qudurmamsan. Qudurmamsan. Aha, gəlin bunu götürək bu dəfə, yaxşı. Cəhənnəm. Dayı bilmirəm o nədir. Qəşək, qəşək. Na sana baxlama deyir septim. Yuxarıda belə yol var. Amma necə hara? Və deyəsən mən vəbşi tam başqa yerə gedirəm. Lazım olandan. Bu nədir? Daşdı fikir verin. Başqası da o. Deyəm, buradan yuxarı fikir verirsiniz. Yol var. Amma yuxarı düşmək üçün buradan geri. A, su altı keçidlər açılanda eləmək olur. Mən ümumiyyətə səhv yerə gəlirmişəm. Mən səhv yeri gəlirmişəm. Mənə lazımdır. Buradan belə qayıtmaq. Gəl. Liftlə qalxaq. Buradan belə. Heyvan orada dirildi yenə. Oy sənin. Mən. Nəysə. Sən ora qoyanın. Can ver görün mənə. Hoppan da bu üstünə. İndi bu hallarda bilmirəm özümə qışqırıram yoxsa bu balaca nədir bunun adı? Nevadır, Novadır. A, Dian. Belə açılırmış bu. Dian, belə çıxır ki mən bəzi qapıları prost aça bilirmişəm. Möhtəşəm. Möhtəşəm. Bu belə. Əba, bu xiyarın əlində mən nətər öldüm, bax. Düzdür, özümü bunun belinə tulladım. Öləcəydim elə də. Amma yenə də, niyə öldüm ki? Xeyr ola. Aha, bu tərəfə yol... Sola yol var, sağa yol var. Gəlin burada save eləyək. Yəni, bu niyə tullanmır ki? Xeyr ola, niyə ora tullanmır ki? Başa düşürəm, bucaq altında əyilib deyə, amma... Yəni, mən... Assassin's Creed-dəki kimi eləmək də olunurmuş şeyə, bax. Olur ə, Dian. Burası riskə tullanmır. Bu məsəl üçün, bax. Qarşı tərəfə tullanmaq istəyirəm, tullanmır. Aha. Burada da üzmək lazımdır konkret, o da məndə yoxdur. Görsünüz, burada alınır qarşı tərəfə tullanmaq. Orada alınmır, amma yaxşı. Boy, səni it balası. Ay, səni. Pox balası. Özü pox oxşur, çünki ayaqlı. Nəysə. Ah, yoxdur. Gedək pox balasını tapaq. Aha, bu tərəfə getdi. Aha, qəşək. Möhtəşəm. Uyda, nə qədəm aşağı düşdüm ə. Qum onun gizli yeri, yaxşı, qum onun gizli yerinə. Qum onun səviyyəsinə girim çıxım. Nəyəsə. Şeydə, abba belə girim çıxım da mağarasına.
Deyən aşağı düşməyə mənası varmı? Deyən aşağıda yoxlayaq görək nə var. Oho! Belə şey də var imiş burada. Ayda yox. Yox! Qəşək. Hoppa bu belə. No aşağı hara gəldim bilmirəm. Oyun save olundu. Deyən düz yerə gəlmişəm. Xiyarla davaya gəlmişəm. Ağılma bilmirəm niyə mahnı gəldi. Çağırsa illər gedərəm davaya. Bilmirəm niyə burada ki orada nəsə maraqlı bir şey var. Hə bunlarla dalaşmalıyam. Ha öldüm hə. Vso elə bu. Aaa bu cındırı söz buratvasını çağırdı üstümüzə də. Oho, oho. Ayaqlı pox. Burada bizim ölümlərimizin sayını göstərir bu arada. 61 dəfə ölmüşəm. Düz məndən nətər bu vurdu. Başlayan kimi tüpürür. De get. Eşek balası. Mənim söyüşlərim niyə birinci sinif uşaqların söyüşləri kimidir? İt balası, eşek balası. Köpü olu. Aha. Aha, mənə elə gəlir ki, çox çətin oyun olacaq. Amma belə deyim də, burada əsas odur ki, səbirli olasın. Belə amma döymək olar. Və eyni yerə fırlan, tullanmayasan qayıdıb. Hə, bir də soxasan içsinə danışmayasan. Yoxsa bu belə olur, axırı. Vso, vso anasını ağlattım. Qum onun bratvası olub, nə olmuşsan, nə pox yemisən, ölmüsən də belə rahat. Elə bil 10 dəfə ölən mən deyildim. Nədir bu? Divar parçası. Hə? Ayda, mən onda bundan nə qədəm tapmalıyam, hə? Mən bundan konkret bir var yox tapmalıyam ki. Nağdı 4-3 dənəsini tapmalıyam əlavə. Bax fikir verin, nəsə bu nədir bilmirəm. Bu nədir? Hə bu mənim save elədiyim yerdir. Bax fikir verin. Yaxınlaşdır. Bax 4 dənə burada lazımdır. 4 dənə burada lazımdır. Sonra əvvələ qayıtsam 4 dənə burada. 4 bunu saymışam. 4 dənə burada. Nəsə bir var yox daş lazımdır. Of. 3 dənəsi getdi. Xəritə fraqmenti qəşəng. Ox, ox. Burada təntiməmək lazımdır, tələsməmək. Çünki tələssək axırı bəhməz olacaq. Getdik, getdik, getdik. Bu da belə. Qəşəy, haralar açırsan mənə? Yuh. Bura 4 dənə lazım imiş. Yuh bə, xeyli yer var imiş gəzməli. Yaxşı, davam eləyək. Gedək buradan belə. Soul link deyir, hazırdır, gəl. Var Starlink, var Soul Link. Oxşar texnologiyalardamız. Ay. Ay.
Fırt elədi, yazıq. Burada 100 dənə bu vardı. Biz qaçarardım bundan. Burada da bir dənə daş var. Qəşəy, qəşəy. Oh, oh, oh. Amıq. Qonaqpərvərdir də indi göz aləmində bu. Hələ bu örümçəklərə bax. Get-gedə daha canlı olur bunlarla. Bu nə deyir? Ruh qapısı. Aha, daşın birini qoyduq bura. İkincisini də oradan çıxaraq. Ux, möhtəşəm. Tikanlı daşa baxın. Ux, möhtəşəm, möhtəşəm. Aha. Möhtəşəm. Əslində temasını tutdum, amma prosta şey elədim, səhv elədim. Bunun teması budur. Ay səni xiyar. Ay da. Get iş görmə. Nə pis elədi bu. Qəşətsəniz keçəsi idi mi? Fuh. Yaxşı qutardım. Enerjim də yoxdur. Yaddaşa yazan. Ah, at. At qapını amıq. Getdik. Oy, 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 tikanlı. Aha. Aha, tikə indi sən keç buranı. Gördünüz, iki dənə şeyimiz var bu atan şariklərdən. Ona görə çox rahat partladırıq hər yeri. Qəşək. Ay, əla, əfsanəvi. Qapını da yenə götürmək lazımdır. Gəl. O da qurbağa, bu da qurbağa, hamısı qurbağa, hamısı qurbağa səs çıxarır. Gəl indi burada öl, mənasızcasına. Aç qapını, aç. Aç, aç. Buna bana qəşə tutur qapını əllərindən. Ay, ya Allah, pişik deyilə bir balaca. Vso, bu da burada yaddaşa. İndən sonra ölsən də qalsan da buradasan. Qəşək. Link də açıldı. Ox nə dəydi? Fırt sələdi. Burada nəsə var, mənə bu maraqlıdır, o nədir? Hər ehtimala qarşı yaddaşa yazım. Bilmək olmur bu oyun hansı xiyarlıqları mənə hazırlayıb burada. Və bunu necə götürə bilərəm görən? Aa, təzə gücümüz gəlir. Hər dəfə bu ağaclarda nəsə güc əldə edirəm. Aa, əczadar ağacı Leru burada yatır. O cəld idi, ağıllı idi və havanı süzürdü. Ah, pisə uçmağı verdilər bizə. Hə? Uçmaqdır bu, yoxsa nə? Aha. Sən double jump öyrəndin. Qoşa tapanca. Qoşa tapanca. Qoşa hoppanış öyrəndin. Qəşək. Hoppa. Bax. Burası bir poxa yaramır hələ ki. Qəşək. Yo, yarıyırmış. Yaddaşa yazırıq və bu bölümü burada bitiririk. Artıq növbəti bölümdən bu ayaqlı poxun uğradığı şarikı qaytarmağa çalışırıq və özünü də məhv edirik. Siz isə kanala abunə olmağı, videonu like eləməyi, rəy yazmağı unutmayın. Çünki növbəti videoda görüşəcəyik.